Salam əziz dördüncülər, hörmətli və dəyərli kanal izləyiciləri. Namazov 4-cü sinif qiymətləndirmə testləri kitabından izahlara davam edirik. Mövzumuz cəm və fərqlərinə görə məhsulların tapılması. Bildirim ki, bu mövzu əsasən tam hissə modeli qurmaqla yerinə yetiriləcək, amma mən tam hissə modeli qurarkən nəyirəm? Tənlik də qurup həllini göstərəcəm sizə. Çünki tam hissə modeli tənliyin sadə formasıdır. Yəni ibtidai aşağı səviyyədə olan formasıdır ki, biraz məsələlər ki, necə ki yuxarı qalxdıqca artıq tənlik qurmaqla həlli daha vacib olur. Tam hissə modeli qurmaq çətinləşir. O səbəbdən də yəni biz buradan artıq tənliyi qurmaqda öyrənməliyik. İlk öncə tənlik haqqında qısaca məlumat verim sizə. Tənlik məhsulu olan bərabərlikdir. Yəni ki, məhsul və bərabərlik mütləqdir. Əgər ki, məsələn ki, sadəcə məhsuldan ibarətdir, yəni dəyişən məhsul nədir? Dəyişəndir. Yəni bilmədiyimiz hər hansı bir dəyişəndir, hər hansı bir qiymət ala biləcək dəyişəndir. Sadəcə dəyişən olarsa, yəni bərabərlik olmasa, məsələn n üstə gəlir 5 olarsa, bu olur dəyişəni olan ifadə. Və yaxud da dəyişən olmazsa, biz bir ifadəni yazarkən burada bərabərlik olursa, məsələn 5 üstə gəlir 2 bərabərdir 7-sə, burada da bərabər varsa, bu da deməli tənlik deyil. İkisindən biri olmasa, mütləqdir ki, tənlik qurarkən məhsul və bərabərlik hər ikisi olsun. Yəni biri olmazsa bu tənlik olmaz. Yəni ki, n üstəgəl 5 bərabərdir 10 olarsa, bu zaman artıq yazdığımız tənlikdir. Bu tənliyin həlli zamanı da biz məhsulu tapırıq. Yəni məhsul hər hansı bir toplanan ola bilər, vuruq ola bilər, azalan çıxılan ola bilər. Ona görə nindir tənliyi həll edib kökünü tapmış olarıq. Əgər ki məhsullar, yəni iki məhsul var və məhsullardan biri digərindən bir neçə vahid böyük və ya kiçik olarsa, az olan tərəfi nə qədər azdırsa o qədər böyütmək, neçə dəfə azdırsa həmin dəfə böyüdüb bərabərliyi yaratmalıyıq. Bunda qarşıda mürəkkəb məsələlər olarsa, orada yəni yaş məsələlərində əsasən sizin üçün izah edəcəm, daha ətraflı məlumat verəcəm. Keçək çalışmalara, ilk çalışma bir də görək nə yazır. Yazır ki, biri o birindən 3 vahid böyük olan 2 ədədin cəmi 69-dur. Bu ədədlərdən kiçiyini tapın. 2 ədəddən söz gedir, biri kiçiyi olsun, biri də böyüyü olsun. Kiçiyini bir tam hissə götürsək, yəni bizdən kiçiyini istəyir ki, bunu bir tam hissə götürsək, böyüyü bundan 3 vahid böyükdür. O zaman nə olacaq? Tam hissənin üzərinə 3 gəlməklə böyüyünü qeyd etmiş oluruq. Bunların cəmi də neçədir? Cəmi müəllim 69-dur bəli. 69-sa 69-u qeyd edirik. İlk öncə 69-dan tam hissələrdən əlavə olan hissə çıxılır. Yəni 3-ü çıxırıq. Əgər burada toplama çıxırıq, çıxma olsaydı toplayardıq. Yəni tərsi olaraq dəyişir. 69-dan nə edirik? Çıxırıq 3-ü. Bərabərdir 66. 66 nədir? Artıq biz əlavə hissəni çıxmışdı. Tam hissələrin cəmidir. Və biz 66-nı tam hissələrin sayına bölsək, hər tam hissəyə nə qədər düşdüyünü tapmış olarıq. Ona görə də 66-nı bölürük tam hissələrin sayı 2-yə. Tapırıq ki, hər hissəyə nə qədər düşür? 33 düşmüş olacaq. 33 düşürsə, kiçik ədəd bir tam hissədən ibarət deyil. 33 olacaq. Bizdən əgər böyüyün istəsəydi, böyüyün neçə olacaqdı? 33 üstəgəl 3 bərabərdir 36 olar ki, böyüyün bizdən istəmir, kiçiyini istəyir, kiçiyi də 33-dür. Cavab da C variantına verir. Keçirik növbəti çalışma 2-yə. 2-də yox, 2-yə keçməmişdən axı mən tənliklə də həllini demişdim. Yenə də bax eyni qayda, tam hissəyə bənzər, tam hissəyə oxşardı. Sadəcə tam hissə tənliyin sadə formasıdır. 2 ədəddən söz gedir, kiçik ədəd və böyük olaraq qeyd edirik. Deyir ki, biri o birindən 3 vahid böyükdür. Əgər kiçiyin x olaraq götürsək, böyüyü bundan, bu x-dən 3 vahid böyük olacaq, yəni x üstə gəl 3 olacaq. Bunların cəmi neçədir? Cəmi də 69-dur. Cəmi də 69-dur. Bilirik ki, kiçiklə böyüyü toplasaq, cəmi 69-a bərabər olar. Yəni, x-ləri toplasaq, mən biraz qısa yazıram. X-ləri toplasaq, neyse, bu x, bu da x. 2x-sə yazırıq 2x. Üstə gəl, bir də üstünə 3 gələrik.
Bərabər də 69. Əslində, tam qaydası ilə yazmış olsaq, necə olmuş olur? Və diqqət yola. X, kiçik ədəd, üstəgəl, böyük ədəd. Bu, birlikdə bir ədədi göstərdiyinə görə, əslində, mötərizə daxilində yazılmalıdır. X, üstəgəl, 3. Bərabərdir neçə? 69. Sadəcə diqqətli olaq. Biz daha öncə məsələləri həll eləyəşən dedik ki, əgər mötərizənin qarşısında plus işarəsi olarsa, mötərizəni qaldırsaq belə, yəni yazsaq ki, x üstəgəl 3, yəni mötərizə qalxsa, nəticədə dəyişiklik olmayacaq. O səbəbdən də mötərizəni qaldırıq, x-ləri toplasaq neçə edəcək? 2x. Mən bu məsələni bu cür biraz geniş yazıram. Digərlərin yuxarıda yazdığım kimi x-ləri toplayaram. Eləcə 2x, üstünə nə gələrəm? 3 gələrəm. Bax, artıq bu qayda ilə yazmış olarıq. Və bərabər olacaq cəmi neçəyə? 69-a. Buradan da 2x bərabərdir. 69-dan 3-ü çıxarıq. 69-dan çıxarıq 3-ü. 2x bərabər olacaq 66-ya. X də bərabərdir. 66-ı neyirik? Bölürük 2-yə. Əslində, 2x nə deməkdir? 2 vurulsun x-dir. Yəni, məçul vuruq x-i tapmaq üçün hasili məlum vuruq 2-yə bölməliyik. X də bərabər olacaq neçəyə? 33-ə. Bizdən 2-yə ədədi x götürmüşdük. Bu da 33-dür. Cavabımızda C variantda verib. Biraz ətraflı danışdım. Çalışıram ki, əgər tənlik heç həll etməyənlər varsa və yaxud da tənlik həll etməkdə çətinliyi olanlar varsa, onlara da tam olaraq aydın olsun. Amma tənlik qurmağı, tənlik həll etməyi mütləq bilməliyik. Bizə lazımdır, çünki gələcəkdə qarşımıza çıxan məsələləri tam hissə modeli ilə həlli mümkünsüz olduqda tənlik qurmağına yerinə yetiririk. Üstə nə yazır? Yazır ki, birinci yeşikdə ikinci yeşikdən 20 kg çox alma var. Birinci yeşikdə yeşikdən ikinciyə neçə kiloqram alma əlavə etsək, yeşikdəki almaların kütlələri bərabər olacaq. 2 dənə yeşikdir. Bax, biraz sizin üçün aydınlıq gətirək ki, deyək ki, 2 yeşikdir. 2 dənə yeşikdir. Almalar birində 20 kiloqram çoxdur. Yəni, artıq 20 kiloqram var. Bu, artıq 20 kiloqramı götürürük buradan. Götürdük. Neyirik? Artıq burada götürəndən sonra bərabərləşmiş olur. Yeşiklərin sayına bölürük. Yəni ki, 2-yə bölürük. Bərabərdir neçə edəcək? 10. Deməli, hər yeşiyə 12. 10 kiloqramını qaytarırıq əvvəlki yeşiyə. Deməli, biz əslində bunu nə edirik? Birinci yeşikdən götürdük. Birinci yeşikdə 20 kiloqram əlavə idi ki, bundan 10 kiloqramını qaytarıb, 10 kiloqramı nə edirik? Əlavə elədik digər yeşiyə. Buradan da məlum oldu ki, ikinci yeşiyə nə qədər əlavə etmək lazımdır? Yəni, birinci yeşikdən ikinciyə neçə kiloqram alma əlavə etsək, yeşikdəki almaların kütlələri bərabər olacaq? 10 kiloqram əlavə etsək, bərabər olacaq ki, cavab da B variantında verilmişdir. Keçirik növbəti çalışma 4-də. 4-də nə yazır? Yazır ki, Günel və Vüsalənin birlikdə 153 manat pulu var. Günelin pulu Vüsalənin pulundan 9 manat çoxdur. Günelin neçə manat pulu var? İkisinin birlikdə pulu məlumdur. Günel və Vüsalədən söz gedirsə, biz də özümüz üçün qeyd edirik. Günel, baş hərflərini yazıram, bir də Vüsalə. Deyir ki, Günelin pulu Vüsalənin pulundan 9 manat çoxdur. Vüsalənin pulu, yəni azdırsa, bir tam hissə olaraq qeyd etsək, tam hissə ilə ilk öncə həll edək. Günelin pulu bu tam hissədə nə qədər çoxdur? 9 manat çoxdur. Yəni, üstünə 9 gələrək qeyd edirik. Və bunların birlikdə pulu, yəni pullarının cəmi, neçəyə bərabərdir? 153-ə. Tam hissəmiz hazırdır. Neyirik, həll edirik. İlk öncə 153-dən 9-u çıxarıq. 153-dən çıxırıq 9-u. Qalır neçə? 144. 144 nədir? Artıq əlavəni çıxmışıq. Tam hissələrin cəmidir ki, və biz 144-ü bölsək, tam hissələrin sayı 2-yə, hər hissəyə nə qədər düşür, onu taparıq. Bu deyilir neçə? 72-dir. Deməli, Vüsalənin 72 manat pulu var. Gülerin 72, üstəgəl 9. 72-nin üstündə 9 gələrik. Bərabərdir neçə eləyəcək? 81 manat pul eləyir. Deməli, Gülerin də 81 manat pulu olmuş olacaq ki, bizdən soruşur ki, Gülerin neçə manat pulu var? 81 manat A variantına verib. Müəllimə, bir də neyiniyək?
Tənlişlə həll eləyək, yəni tənlik qurmaqda öyrənək, bəli, eləyək, tənliş necə qururduq. Yenə iki nəfərdən söz gedir, kimdən söz gedir? Eyni tam hissə müdürün Günel və Vüsalədən söz gedir. Deyir ki, Günelin pulu Vüsalənin pulundan 9 manat çoxdur. Vüsalənin nə qədər pulu var ki, Günelin pulu bundan 9 manat çoxdur? Mən bilmirik. Bilmiriksə məhz oldu, yəni x qədər pulu var. Günelin pulu Vüsalənin pulundan, yəni x-dən 9 manat çoxsa üstünə 9 gəlməklə Günelin pulunu qeyd edirik. Və bunların cəmi nəyə bərabərdir? Cəmi 153-ə bərabərdir. Və cəm deyirsə, biz də bunları cəmləyirik. X-ləri cəmləsə neçə edəcək? 2 dənə x var, eləcə 2x. Üstə gəl, bir dənə də 9 var, 9. Bərabərdir 153, cəm 153. Buradan da 2x bərabərdir. 153-dən 9-u çıxarıq. Mən bir dəfəlik qiymətini yazıram. 153-dən 9 çıxanda eləyir 144. 2x 144 isə onda x nəyə bərabər olacaq? 144-ü 2-yə bölərik. Bunda qiymətini bir dəfəlik yazıram ki, 72 eləyir. X Vüsalənin pulunu götürmüşdü ki, 72 manat pulu var. Günelin pulu x + 9 idi ki, x əgər ki 72-dirsə, o zaman 72-nin üzərinə nəyini edirik? 9-u gəlməklə Günelin pulunu taparıq ki, 81 manat pulu var. Bu da Günelin pulu oldu. Bizdən də Günelin pulunu istəyirdi. Bu da tənlik qurmağının həlli. Bu qədər. Keçək növbəti çalışmaya. Əlbəttə, bizdən tənlik qurmaq tələb olunmur bu məsələ. Yəni, bu məsələləri əsasən tam hissə modeli ilə həll edirik, tam hissə modeli qurmaqla. Amma hər ehtimala, sadəcə mən bunları sizin üçün əlavə olaraq yazıram ki, siz tənlik qurmağı öyrənəsiniz, yəni tənlik qurmağı biləsiniz, diqqətli olasınız. Bir çoxu deyəcək ki, mənə lazımdır ki bunu. Lazım deyil, yəni belə bir söz yoxdur ki, lazım deyil. Lazım olacaq ki, ona görə də mən sizə öyrədirəm. Lazımsız olsa da öyrətməyəcəkdim. Yəni çoxu bilir ki, bilməyənlərə görə deyirəm. 5-də nə yazır? Yazır 2 ədədin cəmi 98-dir. Ədədlərdən biri o birinin 4 qatından 17 vahid kiçikdir. Bu ədədlərdən kiçiyi hansıdır? İlk öncə tam hissə modelini quraraq yazaq. 2 ədəddən söz gedir. Bu oldu birinci ədəd. Bu da oldu ikinci ədəd. Yəni, böyüyü və kiçiyi yazmıram. Əlbəttə ki, kiçiyi bir tam hissə olarsa, biz kiçiyin birinci ədədi götürsək, bir tam hissə olaraq yazsaq, ikinci bunun 4 qatından, böyük yazdım, bir tam hissə, balaca bir tam hissə eləyək. İkinci bunun 4 qatından, 4 qatı 4 dənə belə hissə olacaq ki, aha. Çox uzun oldu. 4 qatı, aha 4 qatından, biz də 4 qat çəkdik. Deyir ki, 17 vahid kiçikdir. Yəni, çıxsaq 17-ni ikinci ədədi almış oluruq. Və bunların cəmi də bizə məlumdur. Neçədir cəmi? Mənim cəmi 98-dir. 98. Əla. Tam hissəmiz hazırdır. Bax, az öncə dedim ki, əgər burada çıxma işarəsi varsa, bunu neyinirik? 98-dən toplamış olarıq. Əgər üstə gəlmə olsaydı çıxardıq. Çıxmadısa topluyuruq. O zaman 98-lə neyinirik? 17-ni toplamış olarıq. Bərabərdir. Neçə eləyəcək? 115. 115 nədir? Tam hissələr. Yəni, hissələrin cəmidir. Neçə hissə var? 1, 2, 3, 4, 5 hissə. Deməli, 115-i neynəsək? Bölsək tam hissələrin sayı 5-ə, taparıq ki, hər hissəyə nə qədər düşür? Nə qədər düşür? 23 düşmüş olur. Deməli, bu ədədlərdən kiçiyi neçədir? 23-dür. Əgər ki, böyüyün istəsəydi, bax, bu böyüyü də nə qədərdir? 4 tam hissə çıxılsın, 17 bir dəfəli hamısını yazaq da, bax, bunlar böyüdü. Yəni ki, 23-ü neyini yerdik? Vurardıq 4-ə, çıxardıq 17-ni. Bu da bərabərdir. 23-ü 4-ə vursaq, eləyəcək 92. 92-dən də 17 çıxanda 75 eləmiş olacaqdı ki, əlbəttə ki, bunu bizdən istəmir, amma hər ehtimala qarşı yazdıq. Bizdən soruşur ki, bu ədədlərin kiçiyi hansıdır? Kiçiyi də 23 idi. 23-ü tapdıq ki, bu da A variantında verim. Tamam. Bu oldu tam hissə ilə həlli. Tam hissə modeli qurmaqla həlli. Bir də tənlik quraq. Quraq, bəli. Neçə ədəddir? 2 ədəd. Bu birinci, yəni kiçik və böyük ədəd də yaza bilərik. Kiçik ədəd, böyük ədəd. Deyir ki,
Ədədlərdən biri o birinin 4 qatından 17 vay kiçikdir. Biri o birinin kiçiyi, yəni ki, bilmirik neçədir. Böyüyü bunun 4 qatından 17 vahid kiçik olacaq ki. O zaman kiçiyini x götürmüş olsaq, böyüyü x'in 4 qatı, yəni x'in 4 misli və yaxud da x'i 4-ə vurmalı. X'i 4-ə vursaq, eləcə 4x. 4 dənə x'dən söz gedir. Eləcə 4x. Amma bu 4x'dən 17 vahid kiçik, yəni çıxılsın 17 olacaq. Bunların cəmi neçədir? Cəmi də 98-dir, əla. O zaman biz x'ləri cəmləsək, neçə eləyəcək? 5x eləyəcək. Əla. Bir də burada çıxılsın 17 var. Burada çıxılsın 17-ni də yazdıq. Bərabərdir neçə eləyir? 98. Buradan da yazırıq 5x bərabərdir. Məhsul hansıdır burada? Məhsul azalandı. Məhsul azalanı tapmaq üçün nə edirik? Fərqindən çıxılanı toplayırıq. Yəni 98-dən 17-ni toplayarıq. Bu da eləcə 115. 115-i nə edirik? Artıq burada 5 vurulsun x, yəni 5x 5 vurulsun x dərsində. Bu da olacaq neçə? X bərabərdir. Hasili məlum vuruğa bölürük. 115-i 5-ə bölərik. X bərabərdir 23. Kiçiyin x götürmüşdü. Bu da 23 oldu. Bizdən də kiçiyin soruşurdu. Cavab da A variantında verilmişdir. Bu qədər keçirik növbəti çalışmaya. Altı nömrəli çalışma. Nə yazır? Yazır 2 ədədin cəmi 317. Fərqi isə 33-dür. Bu ədədlərdən kiçiyi neçədir? Tam hissə modelini tamamlayın. Artıq tam hissə modeli qurulub, sadəcə tamamlamaq lazımdır. Əlbəttə ki, fərqi deyəndə, bax 2 ədədin fərqi deyəndə birinin digərindən nə qədər böyük və ya kiçik olduğu. Kiçiyin bir tam hissə götürüb, böyüyü isə bu tam hissədən 33 vahid böyük. Bunların cəmi yeri boş qalıb, cəmin də əlbəttə bir ki, sual işarəsini yazarıq 317. Əlbəttə ki, məsələni həll eləyəndə ilk öncə 317-dən neynirik? Əgər burada toplamazsa çıxırıq 33-ü. 33-ü çıxırıq bərabərdir. Neçə eləyəcək? 7-dən 3 çıxanda 4 eləyir. 31-dən də 3 çıxsaq eləyəcək 28. 284. 284 nədir? Bu 2 hissə qaldı ki, 2 hissənin cəmidir və 284-ü hissələrin sayı 2-yə bölsək, taparıq ki, neçə eləyəcək? 142. Deməli, bu ədədlərdən kiçiyi bir tam hissəyədir ki, o da 142-yə bərabərdir. Cavab da B variantında verilmişdir. Sadəcə tam hissəylə həllini istədi, biz də elədik. 7-də yazır ki, hər sonrakı özündən əvvəlkindən 9 vahid kiçik olan 3 ədədin cəmi 126-ya bərabərdir. Bu ədədlərdən ən böyüyü neçədir? Neçə ədəddən söz gedir? Neçə ədəd deyir? 3 ədəd. Biz də özümüz üçün qeyd edirik. Bu oldu birinci. Bu oldu ikinci. Bu da oldu üçüncü. Qarşısında bir dənə ox işarəsi yazaq ki, birinci, ikinci, üçüncü ədəd üçündür. Deyir ki, hər sonrakı özündən əvvəlkindən 9 vahid kiçikdir. Ən böyüyün bir tam hissə götürək. Tamam. Bir tam hissə götürdük. Daha sonrakılar 9 vahid kiçilə gedəcək. Yəni ikinci birincidən 9 vahid kiçik olacaq. Yəni bir tam hissədən 9 çıxmaqlandı. Üçüncü isə özündən əvvəlkindən 9 vahid, yəni ikincidən 9 vahid. İkinci nə qədərdir? Tam hissə çıxılsın 9. Bundan bir dənə də 9 çıxsaq, üçüncü ədədi alarıq. Və bunların cəmi neçədir? 126-dır. Biz də bunları cəmləyirik. Eləyir neçə? 126. İndi nə edirik? 126. Burada çıxmadısa, bunları toplamalıyıq. Yəni, bunların cəmi qədər, hamısı çıxmaz, eyni işarəli olanda bunların cəmi qədər ya artacaq, yazacaq. Hamısının qarşısında çıxma işarəsi varsa, onda 126-nın üzərinə nə edirik? 126-nın üzərinə bu 9-ları əlavə edir. Neçə dənə 9? 3 dənə 9 üstə gələrik də. 3 dənə 9-da neçə eləyir? Bir dəfəli yazaq 27. 126-nın üzərinə 27 gəlsək, bərabərdir neçə eləyəcək? 153. Əla. 153 nədir? Bax, bu 3 bunları həll elədik mi? Həll elədik. Bunların bitdi işimiz. 3 dənə tam hissənin cəmidir. Əla. O zaman 153-ü neyirik? Bölürük
tam hissələrin sayı 3-ə, bu da bərabər deyəcək neçə? 51. Deməli, bu ədədlərdən böyüyü, yəni birincin böyüyünü götürmüşdü. Böyüyü neçədə? 51-dir. Cavab da C variantında verilib. Müəllim, təhlilçilə də həll eləyək, bəli. Necə eləyərdik? Yenə də 3 dənə ədədi özümüz üçün qeyd edirik. Bu birinci ədəd, bu ikinci ədəd, bu da üçüncü ədəd. Hər sonrakı özündən əvvəlkindən 9 vay kiçikdir. Böyüyün x olaraq götürmüş olsaq, növbəti nə olacaq? X çıxılsın 9 olacaq. Əla. Yəni ikinci x çıxılsın, yəni birinci böyük ədəd x-dirsə, bundan sonraki, yəni 9 vahid kiçik olmalı. Yəni x çıxılsın 9 olmalı. Üçüncü ədəd özündən əvvəlki, yəni ikinci ədəddən. İkinci ədəd nə qədərdir? X çıxılsın 9-dur. Bundan bir dənə də 9 çıxarıq. Görürsün, eyniliklə oxşayır. Sadəcə tam hissələrin yerində məhsulları yazırıq. Və bunların cəmi neçədir? Cəmi də 126-dır. Eyni şəkildə 120 yazırıq nə? Tənliyi qurarkən. X-ləri cəmləyirik. Bunlar bax cəmi 126-dır. Biz də cəmləyirik. X-ləri cəmləsə 1, 2, 3 dənə 3x. Əla. Bir də çıxılsın var. Hamısı çıxılsındı. Yəni, əgər ki toplama olsaydı, bunların fərqi qədər yazardıq və böyüyün işarəsi qalardı. Çıxılsın 1, 2, 3 dənə 9 çıxarıq. Yəni, 3 dənə 9 çıxarıqsa, elə 3 dənə 9 neçə edir? 27. Bir dəfəlik 27 çıxırıq. Bərabər də neçə? 126. Əla. İndi nə edirik? Yazırıq 3x bərabərdir. 126-nın üzərinə 27 gələrik. Edəcək 153. Buradan da x bərabərdir. 153-ü 3-ə bölərik. Edəcək neçə? 51. Deməli, x nəyə bərabər oldu? X-i böyük ədəd götürmüşdük. 51-dir. Cavabımız da C variantında verilmişdir. Bu qədər. Keçirik növbəti çalışma 8-ə. Açıq tipli suallardır. Yeni nəşrdə açıq tipli suallar olur. Hər səhifədə 3 açıq tipli var. Yəni 10 sualdan 3-ü hər zaman açıq tipli, 7-si qapalı olur. Qapalı, yəni variantı olan suallardır ki, birbaşa cavab da verilmiş olur burada. 4 variantdan biri doğru cavabdır. 8 nömrəli çalışmada görə nə yazır? Yazır ki, Ləman 3 qələm və 4 albom alıb 30 manat pul verdi. 1 albom 1 qələmdən 4 manat bahadırsa, 1 qələm neçə manatdır? Nədən söz gedir? Qələm və albomdan. Qələm və albom yazırıq. Aha. Qələm və albomdan söz gedir. Deyir ki, 3 qələm və 4 albom alıblar. 1 albom 1 qələmdən 4 manat bahadır. Əgər ki, 1 albom 1 qələmdən 4 manat bahadırsa, qələmi bir tam hissə olaraq götürmüş olsaq, o zaman nə olacaq? Albom bu tam hissədən 4 manat baha olacaq. Yəni, tam hissə üstə gəl neçədir? Bir də 4 olacaq. Əla. Deyir ki, neçə? Ləman 3 qələm və 4 albom aldı və 30 manat pul verdi. Əlbəttə, 1 qələm və 1 albomu yazdıq. Əgər 3 qələm alıbsa, o zaman 3 dənə tam hissə olmalıdır burada. Biz sadəcə birini çəkmişdik, ikisini də əlavə etdik. Daha sonra bilirik ki, 4 dənə də nə alıb? Albom alıb. 4 dənə albom alıbsa, artıq burada 4 dənə tam hissə olacaq. Üstəgəl 4 dənə də, yəni burada plus 4 varsa, bu 4-lər ümumilikdə nə olmalıdır? Hər biri 4 vahid 4 dəfə artırmalıyıq. Neçə olacaq? Bir də aşağıda yazırıq. 4 dənə tam hissə olacaq. Çünki biz 1 dənə tam hissəni yazmışdıq. 4 dənə tam hissə olacaq. Plus, bu 4-ü də 4 dəfə artırsaq, neçə olacaq? 16. Bunların ümumi cəmi nəyə bərabərdir? 30 manatdır, yazırıq 30 manat. Artıq bunun üstündən vurduq. Çünki yuxarını düzəltdik, amma aşağı qaldı. Əslində, bu bir yerdə yazmağımız yaxşı olmadı. Biz bir qələm, bir dəftəri qeyd eləmişik. Aşağıda 3 qələm, 4 albomu qeyd edək. Yenə yazaq burada qələm, artıq Q hərfin yazıram, burada da albom yazıram. Deməli, bir qələmi bir hissə götürdük. 3 qələm, daha aydın şəkildə olsun deyə, 3 hissə götürək. Əla. Onda 4 albom nə olacaq? Bir hissə var burada, 4 dənə hissə olacaq. 4 dənə hissə.
Yəni gördünüz hissələri 4 dəfə çoxaltdıq. Deməli burada plus 4-ü də 4 dəfə çoxalmalıyıq. Çünki bunlar bir yerdə albomu yeyirik. Onda üstəgəl 4-ü də neyirik 4-ə vuranda 16 eləyəcək. Və bunların indi cəmini yazaq burada. Neçə eləyir? 30. Əla. İndi neyirik? Əlbəttə ki 30-dan əlavə 16-nı çıxarıq. 30-dan çıxarıq. 16 bərabər deyiləcək 14. 14 nədir? Tam hissələrin neçə dənə hissə var? 1, 2, 3, 4, 5, 6, 7 dənə. 14-ü nə edirik? Bölürük. Hissələrin sayı 7-yə. Hər hissəyə nə qədər çatır? 2 çatır. Deməli, qələm, yəni bir qələm bir hissə idi ki, o zaman qələmin qiyməti bir qələm neçədir? 2 manat olacaq. Əgər albomun qiymətini soruşsaydı, bax yuxarıda qələmin qiymətini ayrıca yazmışıq. 3 dənə qələm artıq ona görə məsələni həll edəndə burada yazdıq. Tamam, 2 manat oldu. Albom net bizdə albomu soruşsaydı, albom da, yəni hissə, yəni 2 üstəgəl 4-dür. Neçə eləyəcəkdi? 6 eləmiş olacaqdı. Amma bizdən albomu soruşmur. Deməli, bir qələm neçə manatdır? 2 manat olacaq. Bu əlbəttə tam hissə modeli qurmaqla həll idi. Bəli, tənliş də qura bilərik. Bəli, qura bilərik. Tənlişlə necə edirik? Bax, diqqətli olaq. Mən istəmirəm buranı silim ki, oxşarırıq. Çox bənzər. Yəni tam hissə bir daha deyirəm, tənliyin sadə şəklidir. Sadə məsələlər üzərində həll idi. Əslində bu məsələni də tam doğrusu tənlişlə qurmaq daha rahat olar. Nədən söz gedir? Ləman nə alıb? Qələm alıb. Əla. Bir də nə alıb? Albom alıb. Əla. Deyir ki, neçə qələm alıb? 3 qələm, 4 albom alıb. Bir albom bir qələmdən 4 manat bahadır. Qələm neçəyədir? Bilmirik. X-dir. Onda albom neçə olacaq? X üstəgəl 4 olacaq. Əla müəllim. Buranı silək. Çünki qarşıda. İndi deyir ki, neçədən albom alıb, neçə dənə qələm alıb? 3 dənə qələm alıb. Bir dənəsi x-dirsə, 3 dənəsi nə olacaq? 3x olacaq. Əla. Neçə dənə albom alıb? 4 dənə alıb. Bir dənəsi x üstəgəl 4-dür. Yəni x üstəgəl 4 bir yerdə albomu göstərir. Bunu da nə edirik? 4-ə vur. Əslində burada x-i 3-ə vurduq. 3x-ə bərabər oldu. Biraz aydın yazım ki, biləsiniz. Əslində burada nə edirik? X vurduq 3-ə bərabər deyilədi 3x. Burada da x üstəgəl 4-ü neyirik? 4-ə vururuq. Bu da bərabərdir. Mötərizə daxilindəki hər bir ədədi mötərizə xaricində vurğa vurub paylamaq əsasından istə vurmanı paylamaq. X-i 4-ə vurarıq. Necə neçə? 4x üstəgəl. 4-ü də 4-ə vurarıq. Neçə eləyəcək? 16. Deməli, albuma verilən pulda 4x üstəgəl 16 oldu. Qələmə verilən pulda 3x oldu. Əla. Bunların cəminə nə qədər pul verib? Cəmi nədir? 3x, bu da 4x üstəgəl 16. Bir də yazaq 3x qələmə verilib üstəgəl 4x üstəgəl 16 da nəyə verilib? Alboma verilib. Bunların cəminə nə qədər pul verilmiş olub? 30 manat. Əla. 3x-dən 4x eləcə neçə? 7x məhsulları cəmlədik. Bərabərdir. Məlum da sağa keçə üstə gəldi. Çıxma olur. 30-dan 16-nı çıxarıq. Eləcək 14. 7x 14 isə x də bərabərdir. 14-ü 7-yə böləndə eləcək 2. Deməli, qələmin qiyməti neçədir? 2 manatdır. Albomun qiymətində soruşsaydı 6 manat olardı. Soruşmur. Bu da tənlişlə həlli oldu. Bu qədər. İş baxışdan bəlkə də tənlik sizin üçün bir qədər çətin görünə bilər, amma daha rahatdır, daha gözəldir. Tənlik qurmağı bacaran hər bir şagird heç bir məsələnin həllində çətinlik çəkməz. Düzgün məsələ şərtinə görə tənliyi qurmaq, düzgün tənliyi qurmaq məsələni həll etmək deməkdir. 9 nömrəli çalışmaya baxaq. Yazır ki, biri o birindən 2 dəfə böyük olan 2 ədədin cəmi ən kiçik 3 rəqəmli ədəddən 22 vahid kiçikdir. Kiçik ədədi tapın. Neçə ədəddir? 2 ədəddən, biri o birindən. Bu birinci ədəd olsun. Bu da olsun ikinci ədəd. Biri o birindən 2 dəfə böyükdür. Kiçik ədəd, ikinci tam hissə ilə yazaq ki, bir tam hissə olaraq götürmüş olsaq, ikinci ədəd nə olacaq? Bu tam hissədən 2 dəfə böyük, yəni bunun 2 qatı. 2 qatı nədir? Yəni 2 dənə tam hissə olacaq.
Və bunların cəmi nəyə bərabərdir? Cəmi haqqında yazır ki, cəmi ən kiçik 3 rəqəmli ədəddən, ən kiçik 3 rəqəmli ədəd neçədir? 100-dür. 22 vahid kiçikdir, yəni 100-dən 22 çıxmaqla alırıq ki, bu da bərabər 100-dən 22 çıxsaq neçə eləyəcək? 78. Əla, deməli bunların cəmi 78 imiş. O zaman 78 nədir? Əlavələr yoxdur, tam hissə. 78-i bölürük tam hissələrin sayı 3 tam hissədir. Böldük. Bu da bərabər eləyəcək neçə? 26. Deməli, birinci ədəd 26, ikinci ədəd 2 dənə hissə var. 2 dənə 26, yəni 26 vurulsun 2 bərabərdir 52 olacaq ki, bax bunun da cəmi 52-dir. Bizdən nə soruşur? Kiçik ədədi tapın. Kiçik ədəd 26 idi. Cavabımız 26 olacaq. Bu qədər. Keçək sonuncu. Keçək deyəndə tənli, bunu da tənliyində quraq. Biraz uzun bir məsələ oldu, uzun bir izah oldu. Neyləyirdik? Biri o birindən iki dəfə böyük. Bu birinci ədəd. Bu da olsun ikinci ədəd. Birinci ədədi kiçik götürsək, birinci ədəd bilmirik neçədir. Digəri bundan iki dəfə çox böyükdür. Birinci ədədi x götürsək, ikinci ədəd 2x, yəni 2 vurulsun x olacaq. Yəni bu da eləyir 2x. Və bunların cəmi nəyə bərabərdir? Cəmi ən kiçik 3 rəqəmli ədəddən 22 vahid kiçikdir. Bu da eləyir 78. Buradan da x-lərlə 2x-dən 2x-i cəmləsə edəcək 3x bərabərdir 78. X də bərabər olsa 78-i 3-ə bölsək 26. Deməli kiçik ədəd 26 imiş. Bu da tənliklə həlli keçirik 10 nömrəli çalışma. Yazır ki, modelə əsasən Sərxanın və babasının yaşlarını tapın. Tam hissə modeli qurulub. Tam hissə modelinə görə nəyiniriz? Sərxanın və babanın yaşını bilməliyik. İlk öncə bilirik ki, yaşlarının cəmi neçədir? 103-dür. 103-dən əlavələri çıxarıq. Neçə? 2-dən 23 var. Bir dənə də 33. Yəni bunları toplasaq 23 üstəgəl 23 üstəgəl 33 bərabərdir. Nə qədər əlavə var? Bir dəfə əlavələri hesablayaq. 46, o da 33, elə də 79. Düzdür? 23, 23, 46, o da 33, 79. 103-dən, yəni əlavələrin cəmi, yəni 79-u çıxarıq. Yerdə nə qalacaq? Hamısı toplama olduğuna görə çıxırıq. 79-u çıxsaq, 21, o da 3, 24 olacaq. Və 24 tam hissələrin cəmidir. 24-ü bölürük 3-ə, yəni 3 dənə tam hissə var, bərabərdir 8. Sərxan yaşı 1 tam hissədən ibarət 8-dir. Babanın yaşı isə neçədir? 8 üstəgəl 23 üstəgəl 33. O zaman 8 üstəgəl 23 üstəgəl 33. Bu da bərabərdir 56, 64. 64. Deməli, babanın da 64 yaşı var. Bu qədər. Yəni, bu da son çalışma oldu. Bu səhifə üzrə növbəti video izahlarda görüşənə qədər. Əgər bəyəndinizsə, bəyən düyməsini basmağı, şərh bölməsinə fikirlərinizi yazmağı, hansı nəysə bir əlavəniz varsa, hansısa bir əlavəniz varsa, sözünüz, fikriniz varsa yazıb dəstək ola bilərsiniz. Çox sağ olun.